Salam, mən Həmzət Baynur, Şəki şəhərindən gəlmişəm Real Hospitala. Məsləhət bildilər ki, Azər doktor güclü bir həkimdir. Boğazımda düyünlü zob var, hər şeydən qorxurdum. Bütün xəstələr də mənə məsləhət verdilər ki, Azər həkimin yanına gəlim. Bugün əməliyyatımızdır. İnşallah ki, hər şey yaxşı olacaq. Başladık. Xəstədə nədir? Yəni xəstənin sol payında böyük ölçülü bir düyünü vardır. Və bizim planlaşdırdığımız əməliyyat daxılları vəziyyətin hər kifayət düyünü olduğu üçün total tiroidektomiyadır. Total tiroidektomiya daxılları vəziyyətin tam xaric olunması əməliyyatını deyilir. Yəni burada hər hansı bir toxuma saxlanılmır daxılları vəziyyətin. Çünki əgər biz toxuma saxlayırıqsa, kəsər əmələ gələ bilər. Burada biz nə edirik? Loskut hazırlandıqdan sonra yuxarı aşağı loskut. Boynun ikinci, üçüncü fasiyası var. Hansı ki, bunlar orta xəttlə birləşir. Həmən fasiyanı boylama olaraq kəsirik. İstifadə etdiyimiz cihaz da kotedir. Bu həmin kəsir, həmin damarları yandırır, koaguliyasiyadır. Əməliyyatımız bitdi. Xəstələrin hər iki payındakı olan düyünlər tam xaric olundu. Əməliyyatımız uğurla yekunlaşdı. Allah xəstəmizə şəfa versin. Salam, bütün əməliyyat operasiya olundum. Bugün isə yaxşı vəziyyətdə evimizə gedirəm. Bunun üçün Real Hospitala çalışanlarına çox təşəkkür edirəm. Ən başlıcası səmimi, bacarıqlı, ali savadlı həkimim Azər Hümmətova və onun bütün kollektivinə çox təşəkkürüm bildirirəm. Allah razı olsun. Çox sağ olun, var olun. Yaxşı sizi tanıdım.